sonda möhür vuran hələq olubdur. Kim haqqı saxlayıb gözünün üstə, ona haqqın özü kömək olubdur. Çörəyi yendirmə dizinin üstə, Qurandan irəli çörək olubdur. Talih yar olmasa kimə vaxtında, dönüm döngəsi var yeyin baxtında, zaman kəsiyində, şahlar taxtında qasırğalar olub, külək olubdur. Arzum radını Tanrıdan istə, onun nəzərində yaxşı da, pis də, çox şivlər doğranıb kötüklər üstə, çox meşələr, şana kürək olubdur. Alov məqamında köznələr çəkib, əyrilər önündə düznələr çəkib, haqsızlıq görəndə göz nələr çəkib, sonda parçalanan ürək olubdur. İnsanın dünyaya gəlməyi belə, ağlamağı belə, gülməyi belə, yaşamağı belə, ölməyi belə müəmma olubdur, bələk olubdur. Yaradan yaradıb Yusif, yarat, qur, yıxılsan, çalışqı sınmasın qürur. 100 vəzifən olsun, 100 də möhür vur, sonda möhür vuran fələk olubdur.